رمضان شهر عشق عرفان است، رمضان احسان است، رمضان ماه انکسار غروب، رمضان میزبان اهل شعور، رمضان فرصت دوباره عشق، رمضان اقتدار سلطه نور. تو نه این قالب پر از موهنی، تو نه این پا و دست و چشم و تنی، بگوشا فرق اوج گله نور که ببینی انیس پنج تنی. ارحم لنا الله الله الله، اغفر لنا الله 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 الله. امام حسن بلجل دي اينما باشوا دولال Seni aldı kucağına Hasancan, Hasancan, senden bir tane kahişim var balaya. Kuşan macerasın babın Ali'ye demiyesin. Allahu Ekber. İmam Hasan o zamana kimin ki anası Zehra qeydi hayat dedi demedi maceranı. Ama o zaman için Zehra'nı defneleyip Mola Ali geldiler eve. Ali böyle baktı, balalarım kapıları bağlayın. Nen özü şehrinin garibidir, nen özü siz okşayın, ben ağlayayım. Ben okşayın, siz ağlayın. Her bir dil ile okşaydı. Ama böyle gördüler, Hasan'da bir tah kuş var, her böyle koyup elinde, böyle ağlayın. الله اکبر. آخ حسن بو گوشوارانی ماجراسی نه مندی دیدی بابا جان کوسدن گلیدیک فداچون قبالسین آلمیشدی آنام گلیدیق ایوا او نامرد ننمین بله یولون گزدی آی بابا ننما بیر سینی وردی باشی دی آینی دیوارا Leşkar İçtibahan Hamuz ehli şehir söz biliyem İçtibahan Misa dünyaya göre zer demeyin Müstebit rahzene bir cahiyere rehber demeyin. Dene hatta cüre okumuş ama yok gilaya yok gilaya mene septe peyamber demeyin. Yandırıp kalbimi mehmanıza kafer demeyin. Durusen Zeynep'imi kar bu bela den yolasa. Durusen Zeynep'imi kar bu bela den
شنو بالفاز يلبي دي شنو بالفاز بلب علي اكبر بلب قاسم بلب كريسم من قلب اغلي اپاري Bax burasan bizə. Rüqəyə gördü Zeynəb yaralı bədəndən danış. Özün saldı atam cənazəsinin üstünə. Allah Allah. Onda gördülər o zədri zalim taziyanəsini aldı əlinə. İndi mən ayırıram bu balanı. Zeynəbin əvəlfəzi yoxdu, çarəsi kəsildi. Birdən döndü Nəhri Əlqəm tərəfinə bax. Kərbəla bağ olaydı. Can Doğrası ay dağ olaydı ay Şimri rügeyem vurandal ay Koy deyim ondan Şimri rügeyem vuranda kaş əbəl fəssağ olaydı Parmağın gördü rükəyə Vuray aşı tərinə Tabbeyur çarə Yaxey əskərinin ləvlərinə Canay bala